level up, level up. All this on me so yummy. All this sauce so yummy. Ne de mahnı ben seçmemişim öyle. Her defer için ağzına ne mahnı geldi koyuyor. Dünen yine televizyona bakanda bir məlumat gördüm ki, artık böyle bir elmi nailiyyat var ki, kişiler de hamile kala biləcəklər. Böyle bir mesele var. Necə? Yani rüşeyimi yerleştirirler kişi bədəninə, kişi bətninə və kişi de artık dünyaya uşaq gətirə biləcək. Düzdür, biz onsuz da kadınlar dünyaya uşaq gətirəndə biz de doğurduq xəstəxanada, o heç. Pulsardan biz de doğurduq. Ama çok yani bir taraftan yaxşıdır ki, kadınlar her defa ben 9 ay karnımda, bətnimde uşaq gəzdirirəm zaten. Sen bilmirsən doğmaq nədir zaten. Bu əziyyətdən canımız qutarır. Kişi kimi özümüz doğacaq. Ama biraz fikirləşəndə adama böyle garibə şeyler de gəlir. Yani təsəllü minmisən avtobusa, qaqaşım deyir, qaqa sən hamiləsən, kes oturacaq. Ya ne bileyim, özel hansı xəstəxanaya gelirsen, kaynatan seninle gelir. Kadınlar da doğandan sonra arvadını atan gülə göndər ki, get biraz uşağa baksınlar. Kaynata da 2-3 dəfə doğum təcrübəli. Təsəvvürlə hansısa toydan sonra bir arvad obusuna böyle ağız, bəyin də qarnı şişmişdi gördün, tez bazara salıb toy eləyiblər. Ya bir dənə presli kişi durub, obusu böyle, buna bak, heç 3 dənə doğanı oxşamır, ev bədənini başlayır. Yani çok bir tərəfdən yaxşı olan, onsuz da yani bu bizdə var da, niye hayf olsun, içeride uşaq oldu olmaz. İsraf eləməyək, nə bu? bu, yenə də mən televizora baxmağa davam edirəm, bugünkü xəttimi tutursunuz da televizordan geri. Televizora baxmağa davam edirəm. Bir də baxıram bu insanlarda kimi, heyvanlarda da dişinin erkəyi cəlb eləmə məsələsində fərq var. Yəni bizdə kişi qadını cəlb eləməyə çalışır, onlarda erkək daha çoxdur cəlb eləməyə çalışır. Və fikir vermişsinizsə, erkəklər heyvanat aləmində, erkəklər daha yaraşıqlıdır. Məsələn, toz quşu. Toz quşunun, erkək toz quşunun qanadları var. Dişi adidir, heç nə. Şir tükləri var. Niyə orada qadınlar gözəl deyil? Çünki kosmetika vurmurlar dişilərdə, yəni heyvanlardan. Yaxşı, bir balaca söz attım. Yəni. Orada, məsəl üçün, dişi heyvanlar, bir tərəfdən də belə baxanda görsən ki, elə eynidir əslində. Dişilər heyvanat aləmində belə özləri üçün gəzirlər, setirlər, yəni. Erkəklər özlərini öldürür, qanad açır, həm oynayır, zar. Hər cür yol əl atdılar ki, təki cüt təksinlər. Bizdə də təxminən elədir. Yəni, qadın, adi Facebookdan götürün, qadın girir ki, 1000 nənə salam necəsən var. Yəni, hansını seçim. Ona görə özümü qoysam, hər cür xanım, 3 dənə gülzad. O daydaylar var ya, qalçıqlı daydaylar, gülzad. Necəsən xanım? Yox, bu güldən tapa bilmirdi, bu smileykdən bu. Yəni, nəyin peşindəsən tüklər demiş, nəyə nail olmağa çalışdın. Bir də heyvanlarda belə bir şey gördüm, hörümçəklər. Hörümçəyin erkəyi balaca olur, dişisi böyük olur. Və hörümçək öz dişisi ilə cütləşməkdən ötürü belə bir variantlar əlatır. Padarka. Orada padarka işləyir. Yəni, bu elmi faktdır. Götürür bir dənə milçəyi padarka olaraq, sarıyır, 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 belə bir paket düzəldir. Aparır bu paketi verir dişi hörümçəyə. Dişi hörümçək paketi atanda müəllim işin görür, çıxır, gedir. Yəni, təsəvvür edirsən, hörümçək deyir ki, qaqanla milçək götürüb ki, hep bir istirahat eləsin. Yəni, bizdə də elədir, müəyyən qədər, düz deyilmi? Yəni, hörümçək iPhone'a dönür, paket olur və s. Sonra ağzaqanadlar. Ağzaqanadlardan oxuyuram. Ağzaqanadlar dişilərini cəlb eləməkdən ötürü neynirlər? Mahnı oxuyurlar. Vız vız vız. Yəni biz o gecə yatanda vızıldayırlar, O əzla orada qız tutur. Yəni biz elə... Başa düşsən biz elə bildiyimizi narahat eləyir, orada qız tutur. O mahnı oxuyur, zzzz eləyir, O əslində mahnıdır bu. O, sən dalın eşitmirsən. Zalim oyun bozan, sən de bu bir de yalan. Ağzaqanad gecə ilə oşun mahnıq. Özə heyvanlarda belə bir məsələ var. Heyvanlar insanlarda kimi dişi heyvanlar daha güclü erkəkləri seçir.
Ya məsələn, o hansısa milçənin təpəsindən vurursan ölür, 40 yaşlı olur. O bəlkə də yazıq orada kiməsə muskuzat göstərir. Direkt bir təpəsindən də. Bu dişi heyvanlardan danışmışkən yenə keçək insanlara. Məsələn, mənə çox qəribə gəlir də baxıram ki, niyə toz quşu, məsələn, erkək toz quşu qanaddan belə eləyir, dişini o cəlb eləyir. Yəni mənim maraqlı, məsələn, yaxud da hörümçək və yaxud da mahnı oxuyan ağcaqana. Mahnı oxuyan ağcaqana deyirlər. Mahnı oxuyan ağcaqana. Məncə, məsələn, bizdən daha böyük varlıqlar olsa, insandan böyük, məsələn, yad planetlər zat gəlib, onlara da qəribə gələr ki, bu nə dişi cəlb eləmə üsuludur, yəni. Niyə Tarqovda kimsə anqırır və düşünür ki, bu bundan cəlb eləyir. Xam, dalənli, yəni bu başqa bir varlığa qəribə gələ bilər. Necə ki, bizə heyvanlardan qəribə gəlir. Ümumiyyətlə, sonra bir eksperiment də gördüm. Deməli, belə bir eksperiment aparıblar. Meymunları, 3 meymunu, 4 meymunu daha doğrusu, qoyublar qəfəsə. 4 meymunu qəfəsə qoyublar, qəfəsin üstündən də banan asıblar. Təbii haldır, meymunlar bananı görən kimi hamısı istəyib getsin, bananı götürsün, yesin. Kim banana gedibsə meymunun biri, digər meymunları soyuq suyla istadıblar. Bir müddətdən sonra bunlar başa düşüblər ki, ora gedəndə nəsə soyuq olur. Ona görə kim ora çıxıb tutub döyürlər. Ki, qaqaş getmə də, yəni soyuq dəymə filan, bəşməkan, karonan vaxtıda. Sonra o meymunun birini çıxardıblar, təzə meymun gətiriblər ora. Bu meymunun soyuq sudan xəbəri yoxdur. Və çatan kimi təbii ki, banana cumacaq da. Bu banana gedən kimi bu üç meymun onu tutub döyüb ki, getmə soyuq olur. Bu bilmir, niyə olmaz. O bizlər bilir ki, soyuq olur. Bu da görür ki, bunun üçün bir dənə qayda var. Ora getmək olmaz, ora gedər döyürlər. Sonra o üç meymundan yavaş-yavaş bütün meymunları çıxardıb, təzə meymunları qoyublar. İçəridə belə bir şey əmələ gəlib. 4 meymunun 4-ü də bilir ki, banana gedəndə döyürlər. Niyə döyürlər, heç kim bilmir və heç kim də banana götürmür. İnsanlarda da belə bir şey var. Məsələn, bizim cəmiyyətimizdə də var. Nəsə eləyirik, hamı bunu eləyir. Bilmirik, niyə eləyirik. Məsəl üçün... Ya əslində bir apravdaniyamız var, bir səbəb var. Amma ya dərininə heç kim getmir. Məsəl üçün bizim belə bir adətimiz var. Əslində belə baxanda çox yaxşı adətdir. Bəzi bölgələrdə atanın yanında heç kim uşağın qucağına götürmür. Yəni deyəcəksiniz ki, əxlaq, mədəniyyət, okey, razıyam, bizdə də elədir. Amma niyə? Yəni bir dəfə çıxıb demir ki, bu atadır, bu oğludur, uşağın qucağına götürür. Burada yəni ata nə fikirləşə bilər ki, bu uşaqdır, bu necə düzəldə bilər? Bu nə məntiqdir də, qardaş, yəni adam var, bir dəfə toyda gördüm ki, bir kişi də 60 yaş var, 40 yaşında uşaq, kişinin qucağında gəzdirir. Dedim, day, nə olub, deyə, kişi rəhmətli təzə ölüb, o ölənə qımı qucağıma götürəmirdim, indi dedim. Getdim ki, bir xanım da bir kişinin qucağında oturub, dedim, Allah rəhmət eləsin. Dedi demək, kişi öləndən başım idim. Bir də bir adətimiz də var. Ümumiyyətlə, belə məzmun olmayan adətlərimiz çox deyir. Zarafata çevirmək istəmirəm, sadəcə belə deyim də. Yəni, məsəl üçün, evdə oturmuş qonaq var. Yedi, içdi, oynadıq, gedik, güldük, getmək lazımdır. Bir də qapının ağzında bir saat söhbət edirik. Niyə edirik onu orada? Skvaznyaqdır, iyi mi dağılsın? Nədir burada məsələ yəni? Sonra avtobusda kişilər arxada oturmalıdır, qadınlar qabaqda. Kim qoyub bu qaydanı? Bin dəfə kim çıxıb deyib ki, siz dalarsınız qabağa. Yəni, niyə belə alını bilməyək? Bir dəfə fikirləşmiş ki, bu niyə belədir, yəni? Sonra bir də var, son olaraq bunu deyim. Qəbristanlığın yanından keçəndə mahnının xodunu aldı. Yəni, bu bir dəfə soruşdum, dedi, qardaş deyir ki, günahdır. Yəni, təsəvvürlə, o birisi dünyadasan, zina, eybi yox, kişi deyə olar, içki, əlində içib də, get, dənətə get. A, bir dəqiqə deyəm, sən qəbristanlığın yanında yüzə ilə qulaqsın, sənə. Keç bir tərəfə. Yəni, bir dəfə də elə gedirik, bir taksitə gedirik, kənd yeridir, qəbristanlıqdır, çoxdanın rəhmətə gedən insanlardır. Gedə-gedə Şəbnəm Tozluya qulaq asırdı, çatana yaxın xodunu aldı.
dedim yəqin hörmət edir də ölürlər zat. Deyir, yox, qardaş, onların zövqü var. Onlar Rəşid Bey Budova qulaq asdılar. Şövşət Ələkbərovaya qulaq asdılar. Utanıram heç. Öpürəm.